Goranboy rayonunun Xangərvənd kəndində qeydə alınmış yol nəqliyyat hadisəsi zamanı xəsarət alanların şəxsiyyəti məlum olub. Qəza zamanı xəsarət alanlar hadisə yerində dünyasını dəyişən 35 yaşlı Pərvin Abbasovun həyat yoldaşı, habelə övladları, 2017-ci il təvəllüdlü Abbaslı Abbas Pərvinoğlu, 2015-ci il təvəllüdlü Kəmal Abbasova, 2013-cü il təvəllüdlü Seval Abbasovadır. Yaralılar Gəncə şəhərində yerləşən xəstəxanaların birinə yerləşdiriliblər. Onların vəziyyətləri kafi və orta ağır qiymətləndirilir. Qeyd edək ki, kənddə 3 avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Toqquşmadan sonra Pərvin Abbasov və ailəsinin olduğu avtomobil idarəetmədən çıxaraq yol kənarındakı ağaca çırpılıb. Qəzada daha bir nəfərin də xəsarət aldığı bildirilir. Faktla bağlı araşdırmalara başlanılıb.